ki, 2021-ci ilin ilk 10 ayında dənizdə bataraq ölüm halı qeydə alınmayıb. Suda boğulma təhlükəsi ilə üzləşən 223 nəfər xilas edilib. Fövqəladə Hallar Nazirliyi kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin fəaliyyəti ilə bağlı media tur təşkil edilib. Dalğıcıların peşə vərdişlərinin təkmilləşdirilməsi üçün aparılan kurslar və kiçik həcmli gəmilərin dövlət qeydiyyatına alınması qaydaları haqqında məlumat verilib. Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidməti kiçik həcmli gəmilərin dövlət qeydiyyatına alınmasını həyata keçirir. Gəmi qeydiyyata alınmadan öncə nəqliyyat vasitəsinə ilkin texniki baxış keçirilir. Gəmi sahibləri onlara məxsus nəqliyyat vasitəsinin ölkəyə idxal olunan tarixdən 10 gün müddətinə dövlət qeydiyyatına alınması üçün xidmətə müraciət etməlidir. İlkin texniki baxış nəticəsində məqbul qiyməti almış kiçik həcmli gəmilərə xidmət tərəfindən üzmə şərtləri müəyyən edilir. Üzmə şərtləri deyəndə biz, məsəl üçün, üzmə məsafəsidir. Üzmə məsafəsi o deməkdir ki, sahildən dənizin dərinliyinə qədər üzmə icazə verilmiş üzmə məsafəsi nəzərdə tutulur. Dövlət qeydiyyatına alınmış kiçik həcmli gəmilərinə xidmət tərəfindən 5 il müddətinə gəmi bileti və 1 il müddətinə texniki talon verilir. Hər bir gəmiyə xidmət tərəfindən port nömrəsi təyin edilir. Dalğıc və xilasedicilərin peşəkarlığının artırılması qeyri-çimərlik mövsümündə də aparılır. İxtisas artırma kurslarında dalğıclara su altında fəaliyyət və kompleks təhlükəsizlik tədbirləri haqqında təlimlər keçirilir. Bundan əlavə dövlət xidməti kiçik həcmli gəmi sürücülərinin hazırlığı üzrə kurslara da başlayıb. Yay mövsümünə hazırlıq, şəxsi heyətin bilik və bacarıqlarının daimə lazım olan, tələb olunan səviyyədə saxlanılması və onların fiziki hazırlığının formalaşdırılması işləri həyata keçirilir. Kurs ərzində onlara həm nəzəri biliklər, həm təcrübi bacarıqlar öyrədilir, aşılanır və sözsüz ki, kursun sonunda əməkdaşlardan imtahan və məqbullar qəbul edilir və beləliklə, qənaətbəxş hesab olunan əməkdaşlar daha sonra daimi xidmətə qəbul edilirlər. Bu il Xəzər dənizində batmaq təhlükəsi ilə üzləşən 223 nəfər xilas edilib. Bakı bulvarında fəaliyyət göstərən dalğıc qrupu 2021-ci ilin yanvarından bugünə qədər 4 intihar hadisəsinin qarşısını alıb.